Mayın 4'de gözlənilən hava şəraiti açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən Lint Azza verilən məlumata görə Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gecə bəzi yerlərdə qısa müddətli yağış yağacağı ehtimalı var, mülayim şimal küləyi əsəcək. Havanın temperaturu gecə 11-14 isti, gündüz 18-23 isti olacaq. Atmosfer təzyiqi normadan aşağı 754 mm civə sütunu olacaq. Nisbi rütubət gecə 65-75, gündüz 45-55 olacaq. Azərbaycanın rayonlarında bəzi yerlərdə arabir yağıntılı olacağı gözlənilir. Ayrı-ayrı yerlərdə arabir leysan xarakterli intensiv olacağı. Şimşək çaxacağı, dolu düşəcəyi, yüksək dağlıq ərazilərdə sulu qara keçəcəyi ehtimalı var, gecə və səhər bəzi yerlərdə arabir duman olacaq. Qərb küləyi bəzi yerlərdə arabir güclənəcək, havanın temperaturu gecə 11-15 isti, gündüz 16-21 isti, dağlarda gecə 4-8 isti, gündüz 8-13 isti olacaq.